Zahmet olmasa özünüzü təqdim edin mənə. Mən Qurbanov Fuqar Fikrətoğlu, Hadikənd kənd sakiniyəm. Özüm 5 salı meşə gözətçiyəm, bax gördünüz bu meşənin. Öz zimin pulumla bax bu meşələrimizin yolunu qazırmışam ki, meşələrimiz məhv olmasın, qırılmasın, dağılmasın. Ona baxmayaraq idariyə, hər bir yerə, orqanlara şikayətlər eləmişəm dəfələrlə, heç bir nəticə yoxdur. Ancaq meşələrimizi indi gec göstərəcəm, ağaçlarımızı kəsib qırıb satırlar. Nə ilə bağlı müraciətlər eləmişdiniz? Bu meşələrin qırılmasından bağlı, ağaçları kəsirlər, bizim müavin var, Valiyyətin Baxşəliyev. Mən ona deyirəm, kəsmə bir ucdan ağaçları kəsdirir, Qaşqın tərəfdən, Kəlbəcər cəmiyyət tərəfindən bir ucdan meşələri xışlayıb qırırlar. Yəni bu hal-hazırda bu ərazilərdə yaşayan qaşqınlar tərəfindən kəsilir, deyil mi? Bəli, qaşqınlar tərəfindən. Düz meşəmizin içində yökün aşıblar, dəyə quruflar. Qıraq tərəfindən göstərəcəm onlarla sizə. Məlim, mümkündür də bunlara gecə saat 2-də, 3-də əldən girirlər vilislə, 66 ilə dağıdıb apararlar. Polisə çıxıram 102-yə, hər bir yerə məlumat verirəm, heç bir nəticə yoxdur. Kimlər tərəfindən bu qaçqınlar buralarda gəlib belə bu formada yerləşdirirlər? Bizim Mavin Baxşəli Valiyyətin tərəfindən hamısı gəlib tökülüblər burada qalırlar. Biz hazırda Bakı Milli İnternet Televiziyası olaraq deməli Hacı kənddə bu hansı qoruq sayılır müəllim? Göygöl meşə idarəsinin 5 saylı dolaydı. Göygöl meşə idarəsinin 5 saylı dolaydı. 5 saylı dolayı adlanan bu meşə ərazisindəyik. Hal-hazırda Vüqar müəllim burada özü həmin bu meşələrə nəzarətçidir, nəzarət edir. Biz nəzarətçilə birlikdə demək ki, burada olan yəni bu meşələrin qırıntıları ilə bağlı Vüqar müəllimin şikayəti əsasında biz bura gəlmişik və hal-hazırda burada olan baş verən bütün qırıntılarla bağlı, meşə qırıntıları ilə bağlı biz sizə ətraflı tam məlumat verəcəyik. Bu maşın izidir də, maşın təkəri. 66-nın izidir, prosta yağış 2 gündür yağdığına görə təkənmiş buraların izləri hamısı bilinir. Qaz 66. Bəli, qaz 66 maşın izidir. Onunla vurub sıxırlar, indi orada izlər hamısı var. Səssiz olağım bilin. İşte, buna bak, bakın, bakın. Buna da deməli vurulubdur da çəkici eləmir. Yox, harnası. Bunu bax bu ağaçlar sıradan kəsilib. Hə, yeni kəsilibdir. Yeni kəsilib. Ona görə məlumat vermişəm bu haqqda. İndi gözləyirlər ki, gəlsin yəsi. Mən deyirəm bunun yəsi məlumdur da, bax burada elçin kəsibdir. Heç kim qoxusuna yaxın gəlmir mənə. Təşəkkür edirik. Deyə keçək. Belə şey mi olur? Belə vəhşilik mi olur? Bu vəhşilik deməkdir, bu vəhşilik, bu qəst deməkdir, qəst. Bu Azərbaycanın faunasına qəst deməkdir. Ağaçlara baxın. Haradasa bu, mən belə başa düşürəm ki, haradasa 60-62 diametrində ola bilər də bu. 70 diametrində. 70 diametrində. 62 şeydir, yenişiklik gedir bunlar. Bunlar ancaq Valiyyədin Baxşəliyev özü material kimi yenişik, üzüm yenişiyinə istifadə edir. Üzüm yenişiyinə istifadə edir, material kimi. Vəliyyətdin Baxşəliyev. Bəli, bax o insan, bax bu ağaçların arxasında duran o insandır. Göygöl icra nümayəndəsinə də gedib demişəm ki, belədir, müəllim, heç bir nəticə yox. Baxın, çox güman ki, burada bir ağaç qalıb. Çox güman ki, bir ağaç qalıbdır. Baxın, yekə bir ağaçdır. Ən azı bu ağaçda 70 diametrə enliliyində bir ağaçdır. Çox böyük bir ağaçdır. Baxın, görün gövdəsi hardadır. Mən sizə belə də göstərim. Görün, nə boyda bir ağaçdır. Bu ağacı da çox güman ki, yəqin ki, bu hələ bu kəsilmiş ağaclar azlıq eləcək. Bunu da kəsəcəklər, aparacaqlar. Baxın, burada hal-hazırda gördüyünüz kimi, baxın. Deməli, ağacı kəsdiyi yerlərində bunu yəqin ki, drujba ilə kəsiblər, eləmi? Yağdır, bəli, drujbanın yağıdır. Drujbanın yağıdır.
Bu da benzin qabıdır. Gətiriblər burada duruş bayla meşənin içində. Görün bu insanlar nə qədər harınlayıblar. Görün bu insanlar nə qədər qudurublar ki, meşənin içində duruş bay işlədərək bu böyüklükdə ağaçları bunlar kəsiblər. Deməli, mən indi sizə göstərəcəm. Baxın, bu ağaç çox yeni kəsilibdir. Bəli, 3 gündür. Tək qoyulu bir dənə daha gilasıdır. Görün, yenicə kəsilmiş ağaç görürsünüz. Yarpaqları hələ yaşıldır, solmayıbdır. Görürsünüz üstünüzdə. Ayın 30-unda kəsilib bu ağaç. Gecə saat 4-də tutmuşam. 4 raydələrində. Gecə saat 4-də tutmuşam. Bəli, gecə saat 4-də tutmuşam. Hələ itlər, daşlar məni seyirdirdilər. Sizin üstünüzə itlər açdılar. Bəli, itlər açdılar. Bir nədən bir. Nə danışırsınız? Bu mağaza tez. Buradan telefon hər dəqiqə tutmur, meşənin içidir. Səhər gözlədim, səhər açıldı müəllim. Səhər tezdən durdum, tez qaçdım prokurora. Gör prokurora, İlqar müəllim şəxsin prokurorun yanına getdim. Mənə dedi ki, get məktub şəklində mənə ərizə yaz gətir. Mən də indi pulum yoxdur, mən ərizəni kimə yazırım, ərizə hamısı pulla yazılır. Təzdən gəldim, öz qızıma xahiş elədim, başlığını orada mövcudlar yazdım, poçtla göndərdim. Müəllim, heç bir nəticə olmadı. Naziriyə vurdum, heç bir nəticə olmadı. Hara getsiniz, hamısı deyir, get ərizə ilə müraciət elə, gərək notarius təsdiq eləyə. Məlim, bax belə yuvandırırlar da. Siz onlara göndərdiyiniz məktublar haqqında bütün bildirişlər, çəkləri saxlamısınız da, eləmi? Hamısı məndə var, hamısını da sizə verəcəm. Selekopiyaları məndədir, idarəyə verdiyim məlumatlarının selekopiyasını hamısını idarədən çıxardıb özümdə həmişə mən saxlayıram ki, orada gizlədirdilər. Ona görə mən hamısını selekopiyasını saxlamışam. Özümdə var, hamısını da məlim, sizə verəcəm. Çox gözəl, təşəkkür edirik sizə. Baxın, mən sizə belə, deməli, bu yaşıl ağacın hal-hazırda təzə kəsilmiş ağacın da, deməli, gövdələrini də göstərim. Baxın, bu ağacı. Baxın bura, ağaçları görün. Bax müəllim, bunun uzunluğu 62 cm-dir. Deyəm, bu ancaq materiala gedir. Parketdir, plankənin qıraqları üçün istifadə edirlər. Bax, belə şeylərə bunlar istifadə edirlər. Yəni, odunzaqdır. Qırmızı işləbə düşünmüş fıstıq ağacıdır. Gül kimi fıstıq ağaçları bax görünə günə edirlər. Hamısını bunlar material üçün. Bəli, bəli, hamısı material. Qırmızı kitaba düşən ağaclardır, hamısı nadir ağaclardır bunlar. Bu, deməli, neçə, nə qədər uzun? 62-dir. Uzunu. Uzun nə qədərdir? 62. 62, hə, yeşik uzunluğunda. Bəli, yeşik uzunluğunda. Diametri də 58-60 arasıdır. Burası da 50-60 diametrindədir. 50-60 diametrindədir. Bəli. Maşın məlim, bir gələ baxmışsınız burada. Hər tərəfə məlim, meşədir və bunlar bizə qoyurlar. Bax, bunları eləyənin atası məlim, 5 ilə yüksürmə yaşlı bu ağaçlar üçün də. Çıxandan sonra dədəsi özü qoyur dəlliyə, oğlunun birinə dəlli çağırdı ola dəlliyə. Zarlar çək. Bilsiniz nəsəldir məlim? Bax, bu haç ki, bana çətən çoğaq, 3 gün bundan qabaq sürməyə saldırmışdım. Maşından bir yerdə 66 ilə. Saldırmışdım Göygül polisinə. Özünüzə məlim, dəlli kağızı var, dəlli kağızı var. Məllim, özünü vurur maşını, ağacı götürür başına vurur, təpəsini vurur, özünü qana qoyur, məllim. Həmən bağışları kəsən adam. Özünü burada qanla qaltan eləyir, sonra da qasır prokuratura ki, Meşə bəy mən öldürdü. Özü, bax, özünün başını divarara vurur, qapısına gedən kimi şərxatiyə keçirlər. Cumhur baltanı xışlayır. Sizin üstünə? Bəli, bizim üstümüzə, məllim. Heç kimdə yaxın da gəlmir. Keyif kimə də deyirəm ki, gəlin mənlə birinizə gedək, kömək eləyin bana və mən təhniyiniyim. Heç biri də yaxın gəlmir ki, gələn məhkəmə qərar verə. Məhkəmənin qərarıyla biz qapıya getməliyik. Məhkəmədə heç bir qərar vermir. Məhkəmədə heç bir qərar vermir. Heç kimdə məhkəməyə şikayət eləyən yoxdur bunlar. Eləyən yoxdur müəllim. Mən göndərirəm orada sənət müəllim itibat eləyirlər gedir. İndi yoxdur. Arif müəllim idi, Seyid Vəli müəllim idi. Ona da dəfələrlə müraciət elədim. Bir dəfə mənə dedi ki, sən işin gün tarifdə sən nə istəyin bu zamanatdan. İcra başçısı deyir bunu sizə. Bəli, müəllim. Bəyəş bu meşənin dağıtçısından. İndi hal-hazırda siz də burada icra başçısı kimdir bilmirsiniz? İndi yoxdur. Mavindir, Turani müəllim var. Həmin o valiyyətin şəxsinin qudasıdır. Bu valiyyətində həmin o vaxtında olduğuna görə, müəllim, əli ayağı genişlənib, heç kim, müəllim, nə polis o maşının qabağına durur, bir adam onun qabağına durmur. Deməli, bu meşə idarəsində hal-hazırda sizdə meşə idarəsində mavin vəzifəsində çalışan şəxs Vəlayətdin. Vəlayətdin Baxşəliyev. Deməli, icra hakimiyyətinin, icra hakimiyyətinin şəxsinin özü yoxdur, mavininin qudasıdır. Bəli, qudasıdır. Elə hamıya da deyir ki, Turani müəllimdir, Turani müəllim qudamdır. Qardaş, siz həni getişində məşğulun. Göygül rayonu, Göygül rayonu. Yox, onlar Turani müəllim bilir, həm o.
Valiyyətdin müəllim Kəlbəcər kəndindəndir. Kəlbəcərlidir. Kəlbəcərlidir. Bu ağaclar deyilən hamısı Kəlbəcər zəhmətidir. Bir dənə yerli ya Gəncəli, ya Xanlar, ya Göyçəli, ya Ağdamlı. Qıraqdan gəlib. Bir dənə konkret olan Valiyyətdindir. Bax o bayaq sizə göstərdim də ağacın üstündə nömrələr silinməyini. Bəli, bəli. Özü qəsdən deyir ki, gedin onları silin. Təzə mənim üstümə yazsınlar axı bu da görünür də müəllim özünüz orada baxdınız, çəkdiniz. 003-lə damğa vurdurmuşuq. Adını yazdım, məlumatlarım var bu haqda mənim. Məlum nə bilim, deyiləm onların da mənim. Bu böyük ağacları kəsməkdə məqsədləri nədir onlar? Bunlar müəllim istəyir ki, belə məni itirələr, bunlar əl qol atsalar daha. Bu böyük diametrdə ağaclar. Materialdır, yeşiyə gedir, üzüm yeşiklərinə. Üzüm yeşiyinə görə, bəli. Görürsən, hamısı eyni standartda almışı 62 dolar, hamısı. Yəni odundaq deyil də, hamısı eyni standartda odundaq. Eyni standartda. Hamısı nömrəli ağaclar olub da bula. Bəli. Hamısını damqalamışdı, bir dənə bu ağac damqalamışdı, bununla gecənə kəsirdilər. Gör, o böyük ağacı da oraya hazır. Yaralı, bəli, hə, bəli. Yox, məlim, indi o tərəfə baxın, görün nə qədər təbii qırıntımız var. Özəcə, açmış ağaclarımız var, köşdən açmış. Buradan deməli 66 buradan gəlir. Pardon müəllim yığır gəlir. Yəni 66 müəllim hər yerdən belə deyim də tarakan kimi şeydir. Pardon istir orada girir. Basanı da müəllim qavanda lüpöfkası. Dubuqdu bir maşındır da lüpöfkası var bəli. Bəli götür 66 batəkənizidir. Bəli bəli. Baba baxam görsəniz qaldıqda indi yağış biraz yağdı deyir. Yo, baxanda müəllim bu odunun çoxudur. Burada müəllim 3 maşın odunu idi. 2 maşını tuturduq, polisə saldırdıq, Göygöl polisinə saldırdıq. O da oradan yoxa çıxdı. Heç nə izi bilindi, nə bir şey bilindi. Bunu tutanda 10 saylı ekologiyan işçiləri də bizdən iştirak edib. Bəxtəzi Monaza kəndin başında. Evet. Polis, molis, özüm günahkar oldum. Ki, sən niyə... Sizi günahkar çıxartdılar. Bəli, məni günahkar çıxardılar ki, nesə ki durursan. Ək, mən neyini, mən sərvətimi, vətənimi dağıdırlar. Mən axı mənə dözə bilmirəm. Bəli, siz buranın sakinliyiniz. Mən burada yerli adamam, mən haradasa gəlməmişəm. Mən bu torpaqda böyümüşəm. Ümidvaram ki, Vüqar qardaşımızı aidiyyət orqanlar dinləyəcəklər. Aidiyyət orqanlar dinləməsə də Vüqar qardaşımız sizi Allah dinləsin. Bundan başqa biz nə deyə bilərik?